Salam hörmətli izləyicilər, sabahınız xeyir olsun. Bugün həftənin birinci günü, 10 yanvar 2022-ci il Füzuli Qoyunquzu bazarından və belə videolarımızı çəkməyə başlamışıq. Kanalımıza abunə olun, zəhmət olmasa videolarımızı bəyənməyi unutmayın. Qardaş, salam əleyküm. Qardaş, salam əleyküm. Bu quzuların qiymətləri neçədəndir qardaş? 230-dan. Erkəkli çili 230-dan. Qardaş, ətlər nə qədər olar? 14, 15, 13. Allah bazarı versin qardaş. Allah alana da, satana da xeyir versin inşallah. Qardaş, bu quzun qiyməti neçədir? 250-yədir qardaş. 250-yə. Erkək, kişi? Erkək. Erkək? Kişi. Əti nə qədər olar? 32-35-ədir. Allah bazarı versin. Qardaş, bu neçədir? 175 manat. Erkək, kişi mi? Allah pazarı versin. Qardaş, bu ne çiyədir? 140-a. Kişi deyir çək. Allah pazarınızı versin qardaşlar. Allah alana da satana xeyir versin inşallah. Həm sabahın xeyir olsun. Allah pazarı versin. Neçədən bu quzuların qiymətləri? Hansı? Deyil quzuların. Onların quzuları 170-dən. 170-dən. Erkəkli çil də mi? Allah pazarınızı versin. Həm sabahın xeyir olsun, Allah pazarı versin. Neçəyədir bu quzuların qiymətləri? 180-dir. Erkək kişiyə mi? Kişi də erkəyə 180-dir. 180-dir. Allah pazarı versin, Allah köməyin olsun. Qardaş, sabahın xeyir olsun. Sabahın xeyir. Allah pazarınızı versin. Allah köməyin olsun. Neçədir bu quzuların qiymətləri? Neçə aylıqdır? Bu quzular qardaş 2 aylıq, 2 ay yarımlıq quzulardır. Bəli. Belə 3 aylıq. Bəli. Üst bahs 125. 125-dir. Erkəkli çıxdır qardaş. Bəli. Tən yarba yarıdır. 11 erkəkli 11 kişi. Qapında da var qardaş. Var, var. Zəhmət olmasa bizim izləyicilərimizə nə əlaqəni öyrətsin. 051. Bəli. 533. Bəli. 7737. 7737. Allah pazarı olsun. Sağ olun. Həm sabahın xeyir olsun. Allah pazarı versin. Sabahın xeyir olsun. Neçədir bu quzuların qiymətləri? Bu quzuların qiyməti 175-ə, 180-ə, 160-ə. Hər cür qiymətə quzu var. Erkəkli çili də mi? 8 quzu, 6 erkəkli, 2-si çili. Həm qapında da var? Var. Qapalı, güzələ. Ələqə nömrəsi yerləşdirsə? Eyləqən rayın 2-ci aşırı kəndində. Allah pazarı versin, həmin. Qızlar Əli Yıxdara İsmail oğlunun fermasından gəlir. Sağlam qızlar. Qardaş, sabahın xeyir olsun. Allah pazarı ver. Neçəyədir bu qızların qiymətləri? Bunlar 145-dir. 145-dir. Erkəkli çiridir qardaş. Erkək. Acaba benim boynlarımı da çıkmış. Bu erkek şunu da. Allah pazarı versin kardeş. Ne var mı? 145 mi? Bunu al. Hörmətli izləyicilər.
O belə iki tane qoyun var, ətliyə gedən qoyundur. Həm 140 manatdan deyil. Həm nə qədər ətlər olar belə? Olar da, nə bilim, yaşlı qoyunlar. Nə qədər da, təxmin nə qədər olar? 18 kilo, 20 kilo. 18-20 kilo. Allah pazarı versin. Allah sana da kömür olsun. Allah yağlar kredi. İnşallah, inşallah, olar inşallah. Kardeş, sabahın xeyir olsun. Allah pazarı versin. Neçə edib kesin qiyməti? 110 manat. 110 manat. Boğazlı yoxsa ətliyə gedir? Ətliyə, ətliyə, ətliyə. Allah pazarı versin, kardeş. Çox sağ ol, çox sağ ol. Allah razı olsun. Həm bu quzuların qiymətləri neçədəndir? 200 manat. Erkəkdir? Dişi. 150 manat. Allah pazarınızı versin. Qardaş, sabahın xeyir olsun. Allah pazarı versin. Neçədir bu erkəyin qiyməti? 450. 450. Neçə yaşı var? 3 yaşı var. Neçə? 3 yaş. 3 yaşı var. Diyəsən 3 yaşı var. Ama yine canlanan adam çok kötü değil. Kaka, onun başım ben elə zəhmət olmaz. Nasıl ki 20 nəfərdir? Hala YouTube kanalı. 155'dir. Hörmətli izləyicilər. Belə 6 tane quzu var, bak buradaşılar. Bunları kardeş 135'den deyir. Bunlar da 155'den. Erkeğini düşündü kardeş. Hamısı erkek. Kardeş, çəpişlərin qiymətləri neçədəndir? 60 manatdan. Erkək dişi. Bir erkək kişi dişi. Allah pazarı versin. Çəpişlər çəpişlər. Kaka, sabahın xeyir olsun. Allah pazarı versin. Neçəyədir bu halal çəpişlər? 130 manat. Balaları erkək dişi. Bildi mi? Balaları erkəkli dişidir. İkisi dişidir bir erkək. Alan olsa aşağı yer olar da yakın. Sağ ol kaka, Allah köməyin olsun. Kaka, bu quzular kimindir? Onlar neçə? Onlar neçə? 200 manat. 200 manat. Erkəkli dişilidir. Canardan sonra. Sağ ol, var ol, gözəl qardaş. Allah pazarınızı versin. Kardeş, sabahın xeyir olsun. Neçəyə bu qoyunların qiymətləri? Mən qiyməti var. Eba, bu qoyunlar neçəyədir qoyunlar? Onların tütü 140 deyir, əbəli, tüt. Bunların 140 deyir. Qoyunlar deyir, 140 deyir. Bu 210 deyir, şişək deyir. Boğaz şişək deyir. Bu da erkək kuzudur, 250 deyir. 250 deyir bana. Yani kurbanlık kuzudur yani. Erkək ha? Ne kadar et ola? Erkəkliyle de bak kadar. Ne kadar et ola? Bunun arası 14, 15. Allah'a geçirin problemleri yok, öz kapı koyunlar, bir kapımda gel. Ha, bunun cütün 140'a deyiz. Onların cütün 140'a deyiz. Bu kereç gibi, hafta da bak. Eğer alın olsa, riyal alıcı olsa, ne bırakın? Bana alın. Nömrem var, en nömrem var, yerleştireceğim bana. Allah pazarı versin. Allah köpeğe versin. Allah'a geçirin 100 manata. Emir bu balıncalar yaparım. Kardeş, sabahın xeyir olsun. Allah pazarı versin. Neçəyədir toğullar? 350. Ha, bu quzular neçəyədir kardeş? Bu quzular da 180'dan. 180'dan. Kaç o? Thank you.
Allah pazarı versin kardeş. Bu balazalar neyse? O bana balaz olur, 200 manat. 200 manata balaz koyuyor. Biri bu değil ama koyunun biri bu değil. Evet, evet. Biri de bu değil. Salam Mülük. Aleyküm selam. Neçədi balalı qoyunlar həm? Balalı qoyunlar 300 qızlar. 300 qızlar. Neçəndi balalarının yanında? Hamısı birinci, birinci. İçində təbizləsi ikinci qarın. Qalanı hamısı birinci qarın. Hamısı, hamısı şişək. Allah bazarınızı. Sağ ol, çox sağ ol. Görünür, çox sağ ol. Hamısı şişək. Hamısı qarış. Qoz, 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 Ağzı kıvamam, bu boyun diye bakıyorum, otta atmışım istemez. Her boyunda başını ölçü böyle olsun. Soğuma koyduk. Kardeş, kıymetler ne söylendi? Satılmıyor, almışsınız. Değerli uğurlu, neşe almışsınız? 100 manattan. Allah hayırınızı versin. Erkekli düşündü kardeş. Erkekli düşündü. Kardeş, sabahın xeyir olsun. Allah namazlığına bərəkət versin. Allah alandan satana da xeyir versin inşallah. Neçədir bu quzuların qiymətləri? 3 dənə onlar 190 var. 3 dənələr bunlar 190 var. Erkək deyil. İkisi erkəkdir, bir dişi. Mən sənə dedim adı verin. Mən sənə başa düşdüm. Mən də sənə elə gəlir. Kardeş, bəs bu neçədir? 175. Erkək deyil. Allah pazarı hızlı versin. Allah. Tamam oğul, sabahın xeyir olsun. Allah pazarı versin. Neçə el bu qoyunlar, quzu? Bəli. 80 manat, qoca qoyunlar. Qoca da yaxın qocadır. Da bu neçədir? Balalı bu nədir bu? Əmrəli 120 manat. 120 manat? Da qoyun? Qoyun 115. 115-ə. Xoş, qoyunlar qocadır. O da 115. Allah pazarı versin, qardaş. Qardaş, sabahınız xeyir olsun. Allah pazarınızı versin. Allah əziyyətinizi itirməsin. Əziyyət, keç qardaşlara eşq olsun. Allah köməyiniz olsun. Neçəyədir bu qoyunların qiymətləri, qardaş? 180-lə qədər. 180-dan. Hə, top. Boğazlı yoxsa ətlikdir qaqa? Boğaz. Neçə aylıq boğazdır? Yəni 3 aylıq, 2 ay yarım, 4 aylıq. Allah pazarınızı versin, qardaş. Qomradı, qomradı. Qarabağ sordu, Qarabağlı. Adama pulu çarpma, çekilişle gidiyor git, yaxşı pul getirir. Çıkar görelim. Çıkar. Puldan olsa problem zaten olur. Bakın ederim videoda orada çekilir. Puldan, problem olacak. Hem sabahın xeyir olsun, Allah pazarı versin. Ne sayıdı bu keçilerin kıymetleri? 60 manat. 60 manattan? Erkek değil, boğazlı, ne deyil, ne mesela? Boğazlı. Həmi balalı qoyun neçə yerdir? 250. Qardaş, sabahın xeyir olsun. Allah bazarınızı versin. Qardaş, neçədir bu quzuların qiymətləri? Bunlar 190-dan deyir. 190-dan deyir. Erkəkli çirkin. Kök əmriklərdir, bəli, bəli. Alan olsa razılaşarım, aşağı yeri bak. Kardeş, əlaqə nömrəsi qeyd eləyirsə. Bəli. De gəl. 1051. Bəli. 999. 86-56. Yeah.
Qardaş, sabahın xeyir olsun. Allah bazarı verir. Sabahın xeyir. Neçədir bu balalı qoyunlar, qardaş? 330 min. 330 min. Neçədir balalardır yanında? Ən çox da olan ikinci qarnıdır. İkinci qarnı. Balaldır. Yoldaş, bazar olsun. Neçə çıxı balalar? Neçə çıxı balalar? Allah pazarı versin kardeş. Kardeş sabahın xeyir olsun. Herbaz Allah pazarı hoş versin. Hoş geldin. Neçiyedir bu kızların kıymetleri? Kızları 200 manattan deyirəm. 200 manattan. Erkekli çil deyir. Ha, hamısı erkek. Hamısı erkek deyir. Ha, hamısı erkek. Aşağı yer ne olar? Bunları bir kelime 190'dan verərəm. 190'dan. Allah pazarı versin kardeş. Sağ ol. Alaqa nömrəsindən yerləşdirir. Problem deyil. De gəlsin. 051. Bəli. 392. Bəli. 1982. Allah pazarı versin. Sağ ol. Qapınızda da var yani. Hayır, var, çoxdur. Duz almaq istəyən şəxslər zəng eləyə bilər. Zəng eləyə bilər. Bir də ki, kardeş. Hacan. Səndə saxlamağa gedən quzu var. Saxlamağa. Elə saxlamalıq da nə bunlar? Yox, bundan biraz baladır. Yox, yox, heyrəsi yox. Hamısı bundan yekədir. Allah pazarı versin. Kaka ne sedendi bu kuzular? Kaka 190 lan. 190 lan. Erkekli çili değil. Bir erkek bir dişi. Allah pazarı versin. Kardeş sabahın xeyir olsun. Allah pazarı versin. Neçəli bu kuzuların kıymetleri? 150 lan. 150 lan. Erkekli çili. Abi ne dura? Kardeş sabahın xeyir olsun. Allah pazarı versin. Sağ ol kardeş, sağ ol. Neçədir bu quzu qaqa? 250 manat. Erkək dişi. Erkək. Nə qədər tolar kardeş? Bunlar da səbir 14-15 olar. 14-15. Allah pazarı versin. Sağ ol kardeş, sağ ol kardeş. Sağ ol. Sağ ol. Akşam bakar. Kardeş sabahın xeyir olsun. Allah pazarı versin. Neçədir kardeş bu qoyunların qiymətləri? 230 ilə deyirəm. 230 ilə. Boğaz da mısın? Evet. Ama orada şey dedin onu. 3 aylık boğazdır kardeş. 2 aylık, 3 aylık. En az bölümde kosa gelecek. Cinsi ne abi? Karabağ. Evet. Karabağ cinsi. Hadi ne dedim ben? Hörmətli izləyicilər, o belə erkəkli dişi quzular var. 125 manatdan deyil. Buyurun bax. Yoxan kiləki, yoxan ki. Yazı qardı. Şəh. Sən olub, boy olan mənim. Qosa gələn mənim. Yox, sən olub, sən səbər tutarsan. Yox, Gabra, Gabra. Kardeş sabahın xeyir olsun. Salam aleyküm. Neçədi balalı qoyunlar kardeş? Balalı qoyunlar 240 manat. 240 manat. Neçənci balalardır yanında? 3. Ne olan var? Qarız qiyməti. Qarız 220 manat. Şək. Allah pazarınızı versin kardeş.
Sağ ol, sağ ol. Adam qurbaq çəkməsin, damma tavuk et. Qardaş, sabahın xeyir olsun, Allah bazarı versin. Neçəli bu quzuların qiymətli, qardaş? 165 lə. 165 lə. Yerçəli dişilidir, qaqa? Bəli, qaqa, bəli. Allah bazarı versin, qardaş. Nə qədər ətlər olar? 12 kilo. 12 kilo ətlər olar, ha? Pazar olsun, kardeş. Pazar olsun.